Sabahdan etibarən geomaqnit qasırğası səngiyəcək. Bunu jurnalistlərə Azərbaycan Milli Elmlər Akademiyası Şamaxı Astrofizika Rəsadxanasının elmi işlər üzrə direktor müavini Elçin Babayev deyib. Onun sözlərinə görə, təqribən 5 gündür ki, başlayan geomaqnit qasırğası hələ də aramsız olaraq davam edir və vaxtaşırıb G1 və G2 kateqoriyalı səviyyələrə keçir. Bu prosesin bugün də davam etdiyini deyən Elçin Babayev deyib ki, buna səbəb günəşdəki tac zəliklərindən başlanğıcını götürən yüksək sürətli günəş plazma küləyidir. Maraqlıdır ki, hazırda günəşin səthində bir dənə də olsa günəş ləkəsi müşahidə olunmur. Adətən bu ləkələr vanların yaxınlığında olan alışmalardan sonra bu cür mürəkkəb vəziyyət yaranarsa, kosmik hava korlanırdı. Lakin bugünkü səbəb günəşin səthində orta ölçüyə malik tac zəliyindən əsən günəş plazma küləyidir. Həmin külək 5 gündür yer ətrafı fazaya çatır. Hazırda yer həmin küləyin ağışındadır. Bu da geomaqnit qasırğasına səbəb olur. Elçin Babayev qeyd edib ki, kosmik hava əgər korlanmış meteor şəraitlə tandem təşkil edirsə, diskomfort vəziyyəti artırmış olur. Bu halda həkimlər hansısa qabaqlayıcı tədbirlərin həyata keçirilməsini məsləhət gördülər. Alimin sözlərinə görə, bu hal ilk növbədə risk qrupuna daxil olanlar üçün təsirli olur. Bu zaman əsasən ürək qan damar sistemi xronik xəstəliklərinə məruz qalan insanlar, qismən də ahıl insanlar və az yaşlı uşaqlar daha çox artmış diskomforta məruz qalırlar. Adətən impulsiv baş ağrıları halsızlığın artması şəklində özünü göstərir. Heç bir təşvişə düşməyə ehtiyac yoxdur. Hesab edilir ki, sabahdan etibarən vəziyyət əvvəlki normasına düşəcək. Statın sonu.